Çox adamlar var burada. Bu Məhəmməd Hüseynov, Məhəmməd Ağa Hüseynov, rəssam, Cəbrayıl Əzimov. Cəbrayıl Əzimov o olmasın bolsunda Nadir Zeynalovla bir yerdə rəssam olublar. O şedevr əsəri yaradılmasında bunların xidməti çox böyük idi. O cümlədən də Məhəmməd Ağa Hüseynov Həsən Seyidbeyli ilə çox filmlərdə, bu bizim Cəbiş müəllim bir dənə filmini götürək gözümüzün qabağına, ne cür filmlər çəkiblər. Yəni ki, bu bizim Azərbaycan kinosunda məşğalların xidməti həddindən artıq böyükdir. Geleyim sana, hiçbir şey gülüş, yerine baş üstüne. Ola bana ola, keçi anar ha. Oğlum orada kişmiş ki. Keç, ay keçi bu ehsan değil. Ay heyvanın biri, deyirəm sənə çıx geç. Heyvan sen senin atandır. Bilmirsən benim keçmeli vurma olmaz. Yaxşı əskər, mən sənə göstərərəm. Neyse ola. Bilirsiniz, Maşdağa kəndindən mən xanandayam, ancaq mən musiqidən və xanandılıqdan danışa bilərəm, başqa şeylərdən yox. Çünki nəyi bilirəmsə onu danışmalıyam. Amma 19-cu əsrin axırları, 20-ci əsrin əvvəllərində böyük bir xanəndə yetişib ki, payı bərabəri olmayan Mirseyir Mirbabayev. Elə olub ki, gəlib milyonçu olub, bu sənətin dalsıca getməyib. Və onun aqibətini də bilirik, onun haqqında böyük bir əsər də yazılıb. Belə əsər də var. Xanandanın talehi. Əvvəl eşitmişdim, sonra üzünü də gördüm. Kəvli Hüseyin vardı. Kəvli Hüseyin, xananda Kəvli Hüseyin. O repressiya vaxtında o bir neçə il getdi, qayırmədi. Sonradan bu yaşlı vaxtında gəlmişdi. Mən toyda bir dəfə onu gördüm və özüm xahiş elədim. Ona dedilər ki, Kəvli Hüseyin budur, yaşlı kişi idi. Dedim ki, bir neçə ağız bizim üçün oxuyular. Bir şur oxudu, Maya şur oxudu. Gördüm doğrudan da gözəl boğazı varmış. Əmim rəhmətli Güləhməd onu çox tərifləyərdi. Gördüm həqiqətən, amma indi yaş öz işin görür də. Üçüncü bir xananda da hamısınız yaxşı tanıyırsınız, hamımızın müasiri olub, görmüşük. Mənim əmim olub, Güləhməd Məmmədov. Güləhməd əminin mənim də üstümdə çox zəhməti olub. Yəni ki, mən bu sənətə getməkdə onun da mənə köməkliyi olub. Amma az gedib sənətə. Bir 4 il gedib, sonra getmir. Qardaşları olub, 5 qardaş olublar, dayıları olub, falan olub. Buna icazə vermiblər ki, bu sənətə getsin. 84 il yaşadı. Amma bütün xanandalarımız onun adını həmişə hörmətlə çəkərdilər. Və mənim müəllimim Seyid Şünsi də deyirdi ki, onlar Qarabağlılar həmişə sözün xanandanın adını yarsın deyirlər. Mənə indi də Əliş deyirlər. O vaxtlara Güləhməd əmiyədi və Gülü. Deyirdi ki, Gülü çox gözəl xanandaydı. Amma Cabbar əmi deyib ki, Allah ona rəhmət etsin, Gülü kimi mahir hindi oxuyan ikinci bir xanandamız o dövrdə, yəni o dövrdə böyük xanandalar oldu və fikrinizə götürürüz ki, Keçəçi Məmməd, Cabbar Qaryağdıoğlu, Seyid Şünski, Xan Şünski belə, amma onların arasında deyib ki, Güləhməd kimi, yəni Gülü kimi ikinci bir mahir oxuyan xananda olmayıb. Biz müəllimlərin, biz deyirik ki, mən filan kəsə öyrətmişəm. Öyrətmişəm deyil, tələbənin içində olmalıdır oxumaq, müəllim ona ancaq istiqamət verir. Bunu belə yox, belə eləməlisən. Bizim hal-hazırda musiqi məktəbimiz var Maşdağada. Neçə illərdir musiqi məktəbimiz fəaliyyət göstərir.
Özü də gözəl musiqiçilər buraxırlar. Bax, Qafar müəllim oranın müsabir müdürüdür. Keçmişdə də bizim Novruz müəllim olub oranın müdürü. Mən o məktəbə getmişəm. Baxmayaraq ki, yaşım çoxdur, mən kətdə yaşamıram. Amma tez-tez mən onlara gəlib baş çəkirəm, məktəblərinə deyirəm. Görüm problemlər nədir, nədirsə. Bunlar hamısını mən görmüşəm. Amma hələ deyil, hələ bir o deyil ki, əgər Maşdağa kəndi 70 min əhalidirsə, böyük bir əraziyə malikdirsə, deməli buradan ancaq şair yox, sonra xanəndə yox, ziyalı yox, buradan qəhrəmanlar çıxır. Bax, bu kitab, bu kitab ki var Maşdağa haqqında, orada yazılıb. Maşdağanlar 18-ci ildə böyük bir qəhrəmanlıq göstəriblər. Bunu nə işləmişsiniz? Mən kitabda yazılıb. Bəli, Maşdağa cəmaati ermənilər Azərbaycana hücum eləyəndə, bir çox yerlərini zəbt eləyəndə, Maşdağa cəmaati verib döşün qabağa bütün şəhərin əhalisinin, yəni xanımları, qadınları Maşdağaya köçürdüblər ki, Maşdağanın qürriyyətinə arxalanırlar. Bilirsiniz, köçürdüblər Maşdağaya. Maşdağanlar 10 gün Zavrat bəndində erməninin qabağını saxlayıblar. Silahsız, yəni ki, peşatlanla, tüfənglə filanla saxlayıblar. Bunlar hamısı faktdır. Çox sağ olun ki, bu işi görürsünüz. Hələ danışmaq bizim kəndin haqqında çox danışarıq. Kəndimiz kətdən böyükdür, şəhərdən kiçikdir. Amma mənim də ürəyimdə öz arzum var da. Mən də bir kəndimizin ziyalısı kimi, yəni xanəndəsi kimi, mən istərdim ki, bizim kəndimizə ya bir rayon statusu verilsin, ya bir şəhər statusu verilsin. Bu mənim arzumdur. Çünki 70 mindən böyük, çox əhalisi olan və böyük bir sahəni əhatə eləyən bir yer, əlbəttə ki, Maşdağa kəndi, bax, belə bir kənddir. Bu mənim arzumdur. Yerinə yetsə, bu qoca vaxtında, bu yaşlı vaxtında mən də sevinərəm, mən də baxaram, sevinərəm. Allah olsun. Sağ olun. Maşdağanın sənətkarlarından, peşə sahiblərindən danışmaq istədik. Lakin elə ilk cümlədən başa düşdük ki, səmanı ya da dənizi qucaqlamaq cəhdi kimi səylərimiz də əbəsdir. Onların yalnız bir neçəsini sizə təqdim edəcəyik. Ömrünü ölməz Nizaminin yaradıcılığına həsr etmiş bu maraqlı insanın tələbələrinə deyəcəyi hələ çox sözü var. Gənclərə əruzun sirlərini öyrədən Mircəlal müəllimin dərsini elə özümüz də məmnuniyyətlə dinləyərdik. Heyf ki, hələ işimiz çoxdur. Rəssam Mir Teyyub Xəlilovun da emalatxanasında bir neçə saat dincəlməyə dəyərdi. Maşdağadan Hacıağa Abbasov çıxıb. Hacıağa Abbasov, mən şükür olsun Allaha ki, görmüşəm, yəni üzbə surət görmüşəm. Necə ki, indi fəxr edirəm ki, həsrətində olduğum sənətkarla, bilet tapmadığım sənətkarla yan-bayan oturmuşam. İndi fəxr edirəm ki, o kişini mən görmüşəm. Və Hacıağa Abbasovun Azərbaycan teatr tarixində olan xidməti qədər böyük sənətkarlar çox olub. Amma onun xidməti qədər olan sənətkar olmayıb. Çünki Hacıağa Abbasov yeganə adam idi ki, həm özü çox savadlı adam olub, həm bir pərdəli pyeslər yazıb, həm çox inzibatçı, uzun müddət Akademik Dram Teatrının direktor işləyib. Bədii rəhbərlik direktor işləyib və repressiya qurbanı 12 il, 11 il gedib gələndən sonra yenə də öz qüvvəsini əsirgəmirdi. Və yaxud götürək Hacı Məmməd Qafqazlı. Bu ən tərbiyəli, ən belə Qur'an-ı Kərimə əzbər bilən, bizdə kiçik rollar oynayıb, onun dəxli yoxdur mətləbə. Kiçik oyna. Böyük muğamatı oxuyub, pis günə salmaqdansa bir dənə yaxşı təsnif oxuyub, canımız rahat olsun. Mirzə Babayev, Allah rəhmət edin. Sonra köçüblər içəri şəhərə. Rauf Hacıyev, Şökət xanım, Arabacı Rızayeva. Üzbəüz oturub burada İdris müəllim. Onun Lal filmində çəkilib, Lal rolunda. Sonra Pirverdinin Xoruzu. Belə baxanda ona elə indi də mənə gəlir ki, bu Lal doğrudan da bu həyatdan gəlir Lal. Bu il
üç böyük sənətkarın 100 illik yubileyi qeyd olunacaq. Səid Rüstəmov, Əfrasiyab Bədəlbəyli və İsmail Axundov. İsmail Axundov Maşdağda anadan olub, təhsilini burada alıb, gedib Moskvada da təhsilini bitirib, gəlib. Əvvəllər o, deməli, Kirpi jurnalında işləyib, müxtəlif cürə illüstrasiyalar işləyib, sonra geyim eskizləri verib tamaşalara, lap sonralar Adil İskəndərov onu teatra dəvət eləyib, özü də çox böyük ictimai xadim olub, böyük ictimai işlərdə iştirak eləyib. Onun ən böyük xidməti, mən indi sizə açıqlayacağım, bu olub ki, deməli, biraz əvvələ qayıtmaq istəyirəm. 20-ci əsrin əvvəlində Azərbaycanda rəssamlar az olub. Bunu etiraf eləmək lazımdır. Kənardan başqa xalqların nümayəndələrini dəvət eləyərlər ki, rejissorlar əsasən dəvət eləyərdilər ki, səhnəyə bədii tərtibat versinlər. Onların içində Rus da olub, Erməni də olub, Yəhudi milləti də olub. Amma Rüstəm Mustafayevlə İsmail Axundovun ən böyük xidməti odur ki, onlar bu işi canlandırıblar, öz fəaliyyətləri ilə o gəlmə rəssamları kölgədə qoyublar. Səhnəmizə, Azərbaycan səhnəsinə yeni ab-hava gəlib. Yaşlı nəsil düzgün başa düşər. O vaxt Stalin mükafatı almaq hər incəsənət xadiminə nəsib olmurdu. İsmail Axundov Stalin mükafatı 50-ci illərdə səhv etmirəmsə, bu mükafata layiq görüldü. 75-ci illərdə həmin ənənəni, o şüəra ənənəsini mənim böyük qardaşım bayaq qeyd elədiyi kimi Rüstəm öz evimizdə bizdə təsis elədi. Bakı kəndlərindən hamısından gəlirdi. Təkcə Maşdağadan yox, bütün Bakı kəndlərindən. Bakıda, Əruzda yazan şairlərin hamısı demək olar ki, gəlirdilər bizdə məşğul olurdular. İlk qaranquşları kim idi? Biri Həzbaba Hüseynovdur, Ələkbər Şahiddir. Sonra Məmmədəli Əsgərov vardı, Atəş təxəllüslü, Suraxanlı. Bizə, Allah rəhmət eləsin onu, o bizə Əruzdan da dərs deyirdi ali məktəbdə. Əlbaba müəllimdir. Bunlar hamısı bizə gəlirdilər, bu Məcmə-i Şəranın üzvü idilər. Sonradan Mir Cəlal da tez-tez təşrif buyururdu. Sonra cavan uşaqlar hamısı deməli tez-tez gəlirdilər, təşrif buyururdular. Hamısı gəlirdi Məcmə-i Şəranın üzvü oldu. Məmməd Həsən Sərrab, o da tez-tez gəlirdi bizə. Həmin Məcmə-i Şəra demək indi də davam eləyir. Baxmayaraq ki, Rüstəm Samit dünyasını dəyişib, amma elə indi də davam eləyir. Fazıl Şahin həmin Məcmə-i Şəranın üzvüdür, başçısıdır. Məcmə-i Şəra deməli necə cürmünün vaxtında var idi, hələ bu gün də öz təsirini itirmir. Ancaq əruzla yazan şairlər Məcmə-i Şəranın üzvü olurlar.